Bəyanatda atılan raketlərin sayı açıqlanmasa da, bildirilir ki, ballistik raketlər Suriyanın Fırat məntəqəsinin şərqində yerləşən güya təkfirçi terrorçuların bazılarına hədəfə alıb və zərbələr nəticəsində sözdə terrorçulardan bir çoxu həlak olub. Bildirilir ki, raket hücumunda İranın 750 və 800 kilometr məsafəni qət etməyə qadir olan yer-yer tipli Zülfüqar və Qiyam adlı ballistik raketlərindən istifadə edilib. Qeyd edilir ki, raketlər İranın Kirmanşah şəhərinin yaxınlığında Kamyaran istiqamətində yerləşən bir nöqtədən Suriyaya atılıb. Bəyanatda konkret hansı təkfirçi qrupların hədəfə alındığı və onların itkilərinin sayı açıqlanmayıb. İttihalat bundan əvvəl bəyanat yayaraq bildirib ki, Əhvazda hərbi parada qarşı silahlı hücum, mürtəzi ərəb ölkələrinin dəstəklədiyi təkfirçi bölücü qruplara bağlı şəxslər tərəfindən həyata keçirilib.